İranın nüvə materialını ələ keçirdikdən sonra məhv edəcəyik. Bunu ABŞ prezidenti Donald Trump deyib. Biz nüvə materialını alacağıq və daha sonra məhv edəcəyik deyə Trump qeyd edib. Davam edirik. Tbilisi yaxınlığındakı Muxrovani hərbi bazasında Azərbaycan, Türkiyə və Gürcüstan xüsusi təyinatlarının iştirakı ilə Qafqaz Qartalı 2026 birgə taktiki xüsusi təliminin açılış mərasimi keçirilib. Müdafiə Nazirliyinə verilən xəbərə görə tədbirdə Azərbaycan Respublikasının Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri Faiq Quliyev və hərbi ataşilik aparatının nümayəndələri, eləcə də digər iştirakçı dövlətlərdən yüksək səviyyəli qonaqlar iştirak ediblər. Qeyd olunub ki, regionda təhlükəsizlik və müdafiə sahəsində üç tərəfdaş ölkə arasında əməkdaşlığın daha da gücləndirilməsini hədəfləyən bu təlim, bölmələrin döyüş hazırlığı imkanlarının genişləndirilməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Təbriz İnqilab Məhkəməsinin 1-ci şöbəsi Məlikan rayonundan olan Ehsan Xudadadini yer üzündə fitnə fəsad törətmək ittihamı ilə edam cəzasına məhkum edib. Daxil olan məlumatlara görə hökm iyunun 15-də çıxarılıb və bazar ertəsi günü məhbusa bildirilib. Ehsan Xudadadi Məlikəndi rayonuna bağlı Yüzbaşı kəndinin sakinidir. O 2025-ci il iyunun 17-sində təhlükəsizlik qüvvələri tərəfindən həbs olunub. Bildirilib ki, Xudadadi saxlanıldıqdan sonra aylarla ağır dindirmələrə və məcburi etiraf almaq məqsədi ilə işgəncələrə məruz qalıb, daha sonra isə Təbriz mərkəzi həbsxanasına köçürülüb. Təbriz İnqilab Məhkəməsinin onu məhz həmin dindirmələr zamanı alınmış ifadələrə əsaslanaraq edam cəzasına məhkum etdiyi bildirilir. 2026-cı ilin başlamasından iyunun 15-nə kimi İran həbsxanalarında 746 məhbus edam edilib. Bu barədə mərkəzi ofisi Norveçdə yerləşən Əbdürrəhman Burumənd İnsan Hüquqları Fondu məlumat yayıb. Edam edilənlərdən 45-nin siyasi məhbus və yanvar etirazlarında iştirak etdiklərinə görə saxlananlar olub. 2 gün əvvəl BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı Volker Türk İranda xüsusən siyasi məhbusların edam sayının artması barədə xəbərdarlıq edib. O, BMT-nin İnsan Hüquqları Şurasına İran xalqının müharibə və şiddətli repressiyalar arasında qaldığını bildirib və son aylarda təhlükəsizlik və siyasi təzyiqlərin artması ilə bağlı narahatlığını qeyd edib. İSNA xəbər agentliyi bildirib ki, İran milli futbol komandasının keçmiş üzvü və türkmən nəsilli futbolçu Sərdar Azmuna məxsus Porsche markalı avtomobil Kirman əyalətində məhkəmə qərarı ilə müsadirə edilərək cərimə meydançasına aparılıb. Kirman şəhərinin polis rəisi polkovnik Əkbər Nəcəfi deyib, bu avtomobil qanun pozuntuları səbəbilə və çıxarılmış məhkəmə qərarlarının icrası çərçivəsində müsadirə olunan əmlak siyahısında idi və aşkarlanaraq yegan imdad bölməsinin patrolları tərəfindən müəyyən edilib. Daha sonra qanuni prosedurlar tamamlandıqdan sonra cərimə meydançasına köçürülüb. Hazırda Birləşmiş Ərəb Əmirliklərinin Şabab Əl-Əhli klubunda oynayan Sərdar Azmun İran, ABŞ və İsrail müharibəsi dövründə və İranın ərəb ölkələrinə hücumları zamanı Dubay hökmdarı ilə birgə çəkilmiş bir fotosunu paylaşmışdı. Bu paylaşım İranın hökumətə yaxın media qurumları və İran radio və televiziya aparıcılarının reaksiyasına səbəb olmuş, daha sonra onun İran milli komandasından uzaqlaşdırıldığı bildirilmişdi. Tehran şəhərində 3 azyaşlı övladını satan ana həbs edilib. Bu haqda yerli media məlumat yayıb. Məlumata görə adı açıqlanmayan ana əməlini etiraf edib. Yeniyetmə yaşımda məcburi şəkildə evləndirildim və 3 övladım dünyaya gəldikdən sonra məişət problemləri səbəbindən onları övladları olmayan ailələrə satmağa məcbur oldum deyə o qeyd edib. İranda əhalinin 60% artıq iqtisadi təzyiqlərə dözə bilmədiyini qeyd edir. Sorğuların nəticələrinə görə vətəndaşların əksəriyyəti ölkədəki iqtisadi, sosial vəziyyətdən və ədalət sistemindən narazıdır.
Yunan TV'nin məlumatına görə İran Daxili İşlər Nazirliyinin Sosial Məsələlər Təşkilatının rəhbəri Məhəmməd Bətai bildirib ki, Xordad ayında aparılan sorğular zamanı ölkə əhalisinin 60% artıq iqtisadi təzyiqlərə tab gətirə bilmədiyini deyib. Məhəmməd Bətai ümumi ictimai məmnunluq səviyyəsinin də aşağı olduğunu açıqlayıb. Onun sözlərinə görə ölkədə sosial məmnunluq göstəricisi cəmi 38%-dir. Bu isə o deməkdir ki, təxminən 62% vətəndaş mövcud sosial vəziyyətdən narazıdır. O əlavə edib ki, 1404-cü il üzrə aparılan sorğuların nəticələrinə əsasən əhalinin yalnız 25% cəmiyyətdə ədalət və bərabərliyin mövcud olduğunu düşünür. Təxminən 75% vətəndaş isə ölkədə ayrı-seçkilik və bərabərsizliyin hökm sürdüyünə inanır. Dövlət rəsmisinin sözlərinə görə əhalinin təxminən 60%-i ölkənin gələcəyinə və vəziyyətin yaxşılaşacağına ümid bəsləmir. Yaxın perspektivdə müsbət dəyişiklik gözləmir. İranın rəsmi qurumlarından biri tərəfindən açıqlanan bu göstəricilər ölkədə ictimai narazılığın artdığını, yaşayış böhranının dərinləşdiyini və vətəndaşların hakimiyyətin fəaliyyətinə etimadsızlığının geniş yayıldığını ortaya qoyur. İsrail ordusu Livanın güneyində Hizbullah terror təşkilatının mövqelərinə zərbələr endirib. Livanın Milli Xəbər Agentliyi bildirib ki, İsrail hərbi təyyarələri Nəbatiyə Əl-Fauqa bölgəsindəki və qonşu Kfar Tibnit şəhərinin şərq ətraflarındakı mövqeləri hədəf alan hava zərbələri həyata keçirib. Agentliyin məlumatına görə İsrail həmçinin Zəhrani bölgəsində yerləşən Ənsariyə şəhərindəki mövqelərə dron hücumu da təşkil edib. Xatırladaq ki, İranın dəstəklədiyi silahlı qrup Hizbullah martın əvvəlində ABŞ İsrail zərbələri nəticəsində İranın ali liderinin öldürülməsinə cavab olaraq İsrailə raket atmaqla Livanı yaxın şərq müharibəsinə cəlb etmişdi. İsrail isə buna geniş miqyaslı hava zərbələri kampaniyası və quru əməliyyatı ilə cavab verib.